COP26-da elan olunan qlobal metan öhdəliyinə artıq təxminən 160 ölkə, o cümlədən Azərbaycan da qoşulub. Bu öhdəliyi yerinə yetirmək üçün metan emissiyalarının əsas mənbələri olan qalıq yanacaqlar, kənd təsərrüfatı və üzvi tullantılara qarşı mübarizə aparmalıyıq. Bu barədə COP29-un baş danışıqçısı, Azərbaycanın Xarici İşlər Nazirinin müavini Yalçın Rəfiyev COP29 prezidentliyinin mətbuat konfransında deyib. Yalçın Rəfiyev bildirib ki, Azərbaycan metan emissiyalarını azaltmaq məqsədi ilə bütün mümkün imkanları dəyərləndirməkdə qətiyyətlidir. COP28-də fosil yanacağından yaranan metan emissiyaları ilə bağlı əhəmiyyətli rəyləşdirə əldə olunmuşdu. 50-dən çox şirkət, o cümlədən SOCAR metanın azaldılması üzrə neft və qaz dekarbonizasiya xartiyasını imzalayaraq, sıfıra yaxın metan emissiyalarına nail olmağa dair öhdəlik götürdü. Bu səyləri daha da gücləndirərək və tamamlayaraq üzvi tullantılardan yaranan metan emissiyalarının azaldılmasını əsas prioritet olaraq müəyyən etdik. 2022-ci ildə qida tullantılarının qlobal istixana qazı emissiyalarının 10%-nə qədərini təşkil etdiyini vurğulayan COP29-un baş danışıqçısı bildirib ki, bu problemlə mübarizə üçün COP29 çərçivəsində üzvi tullantılardan yaranan metanın azaldılması üçün bəyannamə təqdim olunub. Bu bəyannamə ölkələrin gələcək milli töhfələrində qida tullantıları ilə bağlı sektoral hədəflər yaratmağı öhdələrinə götürdüklərini ifadə edir.